planet var, hər kəsə söz atar, güldürər hamını, qasıbı, varlığını. Heç kim də küsməsin, bizdən də inciməsin, deyirik yenə biz. Salam Bakı! Çörçədə xaladı, gəlçədə əmin. Azərbaycan dilində kalan rus sözləri var. Dədə patamuş, doraz, borka, vaşmur, bazar. Daxşo ətli, bətli, brat, bu nə söhbət? Dərddi, sək, bankda əmanət. Bir, iki, bizdiki, üç, dört, qapnı. Beş, altı, daş, altı, qulaq, az gəlir, ardı. Yedi, səkiz, bir əngin, deyirik yenə biz. Salam, Bakı! Paraloz qatardı. Paraloz qatardı. Paraxod gəmiydi, paraxod. Daxşo ətli, bətli. Ətli, bətli, brat, bu nə söhbətli. Brat, nə söhbətli. Çox sağ olun alqışlarınız üçün. Çox sağ olun. Öpürəm sizi, bağrıma bastıram. Mən bilmirəm, siz bunları nəyinə əl çalırsınız? Bunları Azərbaycandan qovlamaq lazımdır. Özləri kimi şit adam görməmişəm.
İlham xanım. Bəli. Bəs siz özünüz hansı verişə çıxmaq istəyərdiniz? Düz əməlli veriş var ki bəyən bizdə. Göz dəyməsin. Nəyə göz dəyməsin? Demək istəyirdim ki, yəni göz dəyməsin verilişinə. Nüşabə Dostəliyevanın verilişinə deyirsən? Qoy o biraz geçsin, arıqlasın. Bəlkə onda Primadonna onun verilişinə çıxar. Yaxşı, onda bəlkə Kamran Həsənlinin bizim saat verilişinə çıxasınız. Yox, ondansa Dog Show verilişinə çıxarım. Yaxşı yadma çıxdı. İlham xanım bir veriliş də var. Zorxana. Nə danışırsınız? Nastreniyam yaxşıdır. Mən yasa gedə bilmərəm. Ondansa toya gedərəm. Toy, toy, toy bugün bizim evdə toy bugün. Aylayan güller Toy, toy, toy da bugün Bizim evde toy da bugün Lenme deyek aylayan güller Lenme deyek aylayan güller Ses böyle oları Yoksa indi çıkan təzə müğənnilər Ada çıkan kimi de ulduz olurlar Mən primadonna olmaq üçün nələrdən keçməmişəm. Əvvəlcə donna oldum, sonra madonna oldum, sonra Jennifer Lopez primadonna oldum. Ay, təzə çıxan müğənnilər, ayıbdır, sizə xalqdan başqa primadonna baxır. İlham xanım, o verilişi bəyənmirsiniz, bu verilişə çıxmırsınız. Bəs onda biz neyniyək? Saqqız əlaq çeyniyək. Siz mənə televiziya proqramını göstərin. Onda mən özüm seçərəm. Baş üstə. Bu da televiziya proqramı. Axşamınız xeyir. Televiziya proqramını nəzərinizə çatdırırıq. 7.00 şirin çay. 7.15 kalbasa çörək. 8.00 astıvı bir də xəbərlər. Baxmayan kişi deyil. 9.00 106 xaos. Verilişdə 106 nömrəli marşrutla işləyən avtobusdakı xaosdan və bardaqdan söhbət gedəcək. 10.00 gənirəçi, xəbərçi. Salam, studiyada Gənirə Paşayevədir. Xəbərlərin qısa xəlasəsini diləyin. Əbülfəz Qarayev Türkmenistan axılma 3-cü yengə Qazaxstan havalimanı Buşnar Vadi Putin əmisolu ATT Mizqrupu Aşıqlar Lupu Nazarbayevın kivəsi Bugaçovun pasportu. Avropa Şurası müxalifəti mitingi döyüş alınıza yazılır. Gənirə Paşayevə Tofi Aynəz, Azərbaycan, Bakı, MDB Yer Şurası. Sağ olun. Başa düşməyən kişi deyil. 10.30 Mirtili şirkətinin verilişi. Verilişdə seyidlərdən söhbət gedəcək. 11.30 saat 12-nin yarısıdır. 12.00 Poeziya axşamı. İşə gedən bir maşın çıxdı abqona qoçaq, onu qayı saxladı, şofer qaldı tumançaq. Tumançaq. Vışıl nemiz iz tumana, tozı qaldı tumançaq. Nəysə. Bu yaxında stipendiyalar 9 şirvana qalxdı. Bunu bilən müəllimlər qiymətləri artırdı. Artırdı. Gecə saat 2-də Tbilisi prospektində mən bir maska görmüşəm, dayanmışdı o tində. Ay pipi qan xoruz, gözləri mərcan xoruz. Ya
Mərcan yox, Mərcana. Ha, gözü də ki qapqara. Deyirlər Aygün xanım Qaraçuxurla evlənir. Özü də bir həftədir Montinə atval verir. Razinlə vse uje. Əvvəlcə sabunçu ilə sonra razı. Tumbaçka между кроват. Bəli. Bizim bu bazarlarda mal verilmir nisiyə. Özü də ona buna yox, Qasımova nisiyə. Bəli. Sumqayıt şossesində bir əhlaqsız yuva var. Ayınız imkan versə, cəmaat rahatlanar. Gedək biz də rahatlanır. Gedək. On iki, on beş. Yeriniz məlum. Bayıl təcridxanasından ətraflı süjet. 12:30. Kim? Harada? Necə və neçiyə? 12:45. Astavekiyə baxmayan kişi deyil. 13:00. Qaynar qazan. Səhər saat 11-də Qaynar qazan efirdə. Salam, salam mənim əzizlərim. Сегодня мен только азербайджанча буду danışmak. Oy da! Lab yadımdan çıxmışdı. Bilirsiniz bu gün bizim verişimizin sponsoru mənə nə bağışlayıb? Oy da! Heç nə. Ну, в общем, Uy da, reklamlardan sonra görüşərik. Ada, bu povarda qaldı, gəlib çıxmadı. Gəlir də indi. Zəhrimar gəlir də indi. Gülşah xanım. Boğazım yoruldu mənim, boş-boş danışmaqdan. Gülşah xanım, reklamlar qutardı. Zəhrimar reklamlar qutardı. Mənim əzizlərim, povarımız biraz gecikir. Ona görə ki, o gedib bazara aguriyyət salmağa. Xiyar sözündən xoşum gəlmir. Studiyanızda zəngi var. Alo. Salam, Gülşən xanım. Oy, oy, mənə kişi zəng elədi. Alo, eşidirəm sizi. Gülşən xanım. Bəli. Can ətindən nə pişirmək olar? Nə? Can ətindən nə pişirmək olar? Значит, Так, canım, canım sizə desin. Götürürsən can ətini, canım. Onu qəşəncə, canım, kəsirsən. Uy da, can, can, canım. Kəstin əlivi. Yavaş da, çox can fəşanlıq eləmə də, canım. Ну, в общем, can əti bişirdikdən sonra onu nuşicanlıqla ötürürsən canı. Nuşican, canım. Кстати, verilişimiz də canlıdır. Can, can, can Azərbaycan. Can, can, can Azərbaycan. Alo, alo, mən sizi sevirəm, öpürəm, bağrıma basıram. Nə oldu, nə oldu? Gülşən xanım, hə? O çoxdandan ad boy verib. Reklamlardan sonra görüşərik. 100 dəfə sənə demişəm ki, bu xiyarları efirə qoşma yinə. Gülşən xanım, çıxsın. Efirdir. Mənim əzizlərim, mənim canlarım, mənim ciyərlərim, mənim öt kisələrim, bağırsaqlarım, kör bağırsaqlarım, pozvanoçik, kak etən, nu da, dırnaqlarım. Кстати, повырларımız da gəldi, çıxdı. Onlar Uzbekistandan gəliblər. Onlar, onlar iki qardaşdı. Oman gəldi, Uman getdi. Dıl, bıl, dul, bul, dal, bal, zal, dal, bayevlər. Da, da. Mən onlarla Azərbaycanca danışacağım. Ona görə ki, onlar da bizim kimi türk dillidirlər. Düz dur. Da, da. O, Gülçatay apa.
Vassalamu aleykum. Otan günün yakşı mı? Otu bir minuta kaynar kazan. Hoş bulduk gelamız. Gelamız. Vay kakaya jenşine. Ağzınız şirin olsun. Gördünüz mü əziz tamaşaçılar, perevodçika heç ehtiyac da yoxdur. Da. Özbekistanda nə var, nə yox? Da. Gülçataya bax, Özbekistan xaroşi, xaroşi. Bez oman getdi, oman gəldi, o çabı sezlə xormat gə. Nə gözəl, nə yaxşı, yaxşı. Siz bugün bizim tamaşaçılarımız üçün nə bişirəcəksiniz? Da, da, da. Sizi nənəmə deyirəm, nə bişirəcəksiniz? Da, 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 da. Başa düşmürləri. Nə yiyəcək? Şo eto, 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 eto. Nu, eto, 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 uzbeski plov. Uy, da. Da, uzbeski plov, da. Da. Əziz tamaşaçılar, onlar bizə özbəyaşı bişirəcəklər. Qıstati, özbəyaşında düydən başqa nə istəyirsinizsə var. Da. Özbəyaşını pişirmək üçün bizə nə lazımdır? Da. Nə lazımdır? Ada sənin nəmi? Şto? Da. Ну как готовят узбекский плов? Спасибо, хорошо. Хорошо. Ну как готовят? Как готовят-то? Да. Это, ну как это? Ну это сначала... Плофисты-то? Как это, как готовят-то? Руками готовят, руками, да? Ой, да! Әзіз тамашачылар, өзбей ашыны пішірмей үшін, бізе 2 дене әл лазымды. Рахмат, рахмат. Не? Рахмат. Gülçatay apa, sən rahmat, oman getdi rahmat, mən rahmat, hamınız rahmat. Uyda, əziz tamaşaçılar, biz hamımız rəhmətə getmişik. Allah rəhmət eləsin. Вот это да, слушай, это рахмат по-узбекски, это сау ол, да? Спасибо. Сау ол. Onda biz bütün sponsorlarımıza da rəhmət deyirik. Rahmat. Gülçatay apa. Bəli. Oman getdi, oman gəldi. Ədə Uzbekistan hava yolları biz uçağa sizlə xormətkə. Azərbaycan da. Ədə mi qatovit ədə uzbekski plov. Da. Uzbekski plov. İmi ədə paka qatovit uzbekski plov, mi spet ədə uzbekski narodni pesna. Pesna, da. Pesna. Možna da? Buyurum. Da. Ədə mə qalırsın. Yerə qalırsın. Vardır mısın? Yerə qalırsın. O, nəsinin gözlərini yıxar qoydu. Ya, gedirəm sən. Gülşah xanım, hara gedirsiniz? Mən bir də bu verişə gəlməyəcəm. Nə istəyirsiniz elin? Vabşey xəbərçini qoşun. Hər vaxtın xeyri bir şahin, hər hazırda mən qaynar qazandayım. Burada Özbəkistanın mədəniyyət günləri keçir. Nəyəsə söhbət onda deyil. Bu yəqin ki, Azərbaycan Qaz İstisalat Birliyinin günahıdır ki, 2 saat da qazan qaynar deyil. Burada İran düyləri, Azərbaycan düyləri ilə münaqişir gibilər. Özü də soğanlar çürüyə faxmiyə gedir. Nəyəsə, mən fikirlədim başqa verilişə. Döyüş alınıza yazılır, General Paşa və Tovfi Aynes. Sağ ol. Proqramı sizə davam edir. 14.00 Film Ujas Tom və Jerry cizgi filminin Azərbaycan dilində dublajı. 14.30 Usta işi. Verilişin qonağı Ləzgi dəlləyi. 15.00 Brilliant təqdim edir. 7000-dən 10 karat. 15.15 Təbiəti sökənlər. Salam əziz tamaşaçılar. Düz 3 il idi ki, biz məzuniyyətdə idik. Amma onu bilin ki, məzuniyyətdə biz yox, heyvanlar çıxmışdı. Heyvanların məzuniyyətə çıxmağında da nə mənim, nə də bağban müəllimin əli yoxdur. Bunu siz 100% bilməlisiniz. Bu da Ağacov bağban müəllimdir. Salam, bağban müəllim. Hello, Mr. Black. Başa düşmədim. How are you, men in black? Nə? Fuck. Nə? Fuck. Londonda biofaka dərs deməyə üzəlmişəm. Onda mən də fuck. Boa. Mən də bizim universitetdə fuck. Biofakta dərs deyirəm. O qədimi faktor.
Baxma müəllim, bugünkü verilişdə hansı heyvanlardan söhbət açacaq? Bugünkü verilişimizdə əfsuslar olsun ki, heyvanlardan yox, insanlardan söhbət açacaq. Bizim veriliş axı heyvanlar haqqındadır. Nə xeyrim, deyirsiz çıxım gedim. O danışlasıb başqa söhbət. Yox, prosto veriliş heyvanlar haqqındadır. Bilirsinizmi, bəzi insanlar elə heyvan kimi şey. Durdu. Məsələn, mənim podopitni krolikim Mr. Globus kimi. Dərə görüm, ha. Gəl, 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 bala, gəl. Görürsüz ki, onun öz stolikı da var burada. La, Bruce Lee oxşuyur, bu. Aa, kopyası. Ha. Bəs bunun adı niyə Globus'dur? Çünki Globuslar da insana bənzərdir. Misal üçün. Məsələn, baxın. Burası Severni Poluşariyadır. Burası Yujno Poluşariyadır. Bura onun ekvatorudur. Ha, görürsünüz ki. Bura meridianları. Ha. Ha. Qırqom. Qırqom nədir? Qırqom da yəni. Ha. Bu da dağlarıdır. O. O. Serial var, klon, klon. Ha. Belə başlayır da o da. Ha, nice. Həmən uşaq səsli var. Qırqom, qırqom. Nice. Ha. Bəs sizin Globusda dövlətlər var? Aa, nəinki dövlətlər. İri-iri şəhərlər də var. Ha. Baxın, məsələ. Bura Glasgow şəhəridir. Bura Burundi dövlətidir. Bura da Rotterdam şəhəridir. Ah, nə deyirəm ki? Ha. Bəs orası aradır? Başı? Ha. Ora adətən obsi Globuslarda, orada ya Rusiya olur, ya da Amerika. Ha, idarə edir. İdarə edir. Əfsuslar olsun ki, bunda Mongolistandır. Ha, yaxşı deyir. Ondan sonra su aləmi necə? Su aləmi, ah, baxın. Əlini vermə, əmiyə ver əlini. Ha. Boş burax. Ah. Görürsünüz ki, burada Viyana çayı axır. Viyana. Aha. Sonra orada ucqar bir kənd var. Vaxtaşırı orada final çayda axır. Nə isə. Bura uzaqdır prosto. Ha. Ondan sonra Bosniya, Gerçegovina. Ha. Sonra Ruki Naverx. Ha. Burada Afrikadır. Afrika niyə? Görmürsünüz cunglidir. Ha, yaxşı deyir. Ha, bəzi insanlarda orada Sahara olur. Başa düşürsün, hə? Amma bunda bu sərəvna Afrika. Padmışko ne deyirsin? Yox, da Padkırısko. Padkırısko, ha. Bəs apendisit haradır? Apendisit? Ha, İraqdır, İraq. İraq niyə? Lüboy moment kəsib, tullaya bilərlər. Bəs bağırsaqları? Ha, çox gözəl. Bağırsaq deyirsiniz, lazımdırsa çıxartsın, göstərsin. Yox, yox, yox. Ha, bağırsaqları Braziliya ilə Meksikadır. Braziliya ilə Meksika niyə? Serialları kimi uzun və darıxdırıcıdır. Sonra? Nagasaki. Naga sözündən. Hiroshima harda olduğunu özünüz başa düşdünüz. Hər vaxtın xeyir bir şahin. Hal-hazırda mən Nagasaki şəhərindəyəm. Deyilənə görə burada güclü bir qasırıqa gözlənir, ona görə mən fitilədim Afqanistana. Döyüş alınqız yazılıb, Gənirə Paşayeva, Dolfi Aynes, sağ ol. Bu müxbir haradan istəyirsən çıxır? Baba müəllim, bəs Azərbaycan haradadır? Ah, çox gözəl sualdır. Əlbəttə ki, Azərbaycan buradadır. Ürəyi? Əlbəttə. Bütün devlətlər Azərbaycanın neft kəmərlərindən qidalanır. At. Gözəl, gözəl. Axırıncı sualım qaldı, bağban müəllim. Buyurun. Axırıncı sualım. Çox-çox üzr istəyirəm. Hamıdan çox-çox üzr istəyirəm. Belə stoldan, sufradan uzaq, İraq. Bəs bu, Ermənistan hardadır? Aa, zalda arvad uşaq var. Ayıbdır. Ermənistanı mən sizə burada necə göstərəm? Mən də elə bilirdim ki, ora sektor qazadır. (15:30) Ruskiye zvezdi. Milletvekili Vladimir Timoshenko'nun müsahibəsi. 16:00 Qatıqlar, Azərbaycan klipləri. 16:15 Həftənin qırxanı,
ayaq qırxanı, epilatoru. 16:30 uşaq verilişi. Salam uşaqlar. Salam uşaqlar. Salam. Sənin adın nədir? Mənim? Hə, sənin. Mənim adım Zəbişdir. Mənim 5 yaşım var. Bəs sənin? Mənim? Yox, o qaqaşın. Mənim adım Topuzdur. Mənim 4 yaşım var. Ey, yadımdan çıxdı. Dinəndən qonaş. Mənim adım Topuzdur. Mənim 4 yaşım var. Şo. Uşaqlar, sizin mamanızın adı nədir? Mənim? Mənim mamamın adı, mamamın adı. Bilirsiniz nədir? Mama. Bəs papanın? Papamın adı Eşşək. Bunu sənə kim deyib? Bunu mənim mamam deyir həmişə. Eşşək qız, eşşək deyir mənim. Eşşək qız, eşşək. Deyir, deyir. Mənim adım Topuzdur. Mənim 4 yaşım var. Mən siqayet. Mən səçil səsə biyəm. Mən R hərfini deyə bilmirəm. Şo. Sən böyüyəndən sonra kim olmaq istəyirsən? Mən böyüyəndə papam kimi olmaq istəyirəm. Papan harada işləyir ki? Papam heç yerdə işləmir. Nənəm deyir ki, sənin papan matişkadır. Maman işləyir, qazanır, papan dolanır. Şo. Mən isə böyüyəndə İlhamə Quliyeva kimi rəssam olacaq. O rəssamdır. O balet oynuyor. Rəssamdır. Bəs sən böyüyəndə kim olmaq istəyirsən? Mən bir dəfə papama dedim ki, mən böyüyəndə Samir Bagirov kimi olmaq istəyirəm. Papa heç nə demədi? Hə? Papa heç nə demədi? Nə? Deyirəm, papa heç nə demədi? Yox, papam heç nə demədi, amma sağ qulağım indiyənə kimi eşitmir. Siz evdə it saxlayırsınız? Bəli. Bizim evimizdə it yoxdur, amma bizim evimizdə nənə var. Atam işə gedəndə mamam həmişə deyib, qoca çatdır ölsəydi, canımız qutayaydı bundan, ay Allah, belə deyir. Bizim evdə nə, it yoxdur, bizim evdə nənə də yoxdur. Bizim evdə bibi var. Mama deyir ki, bu qapı. Mama deyir ki, bunun da yüzünə qapı açılsaydı canımız qutarardı. Bunun qaşlarına bax, Brejnevə oxşuyur. Belə deyir. Yaxşı uşaqlar, siz bağçaya gedirsiniz? Bəli, mən bağçadan 5-ci sinifdə oxuyuram. Mən deyim, bağçada. Bağçada özdən bizim müəlliməm bilirsən nə edir? Yox. Supun içindən əti çıxadı, apağı evə azza yemiş. Bizim müəllimə bağçada, mən bağçaya dediyəm. Mən bağçada 5-ci sinifdə oxuyuram. Bizim müəllimə supun içindən əti də çıxardır, kartofu da çıxardır, dətirir evə. Hə, müəllimə mənim mamamdır. Şo. Uşaqlar, siz müğənniləri tanıyırsınız? Bəy, mən tanıyam.
Xuma Qədimova. O mahnısını da bir yemeyi oxuyum. Buyur, oxu. Gecənin əynində gecə çöynəyi, çöynəyin altında... Lifti! Təbiyyət. Yaxşı. Boyçı. Siz başqa müğənniləri tanıyırsınız? Bu Eyyumla Eyayız, ha baxılsan toydadır. Faik Ağayev əmi elə bizi boydadır. Tıqqılıdır. 6, 7, 4, 3, 2. 50 santimetrdir İzzətin varatniki. Siz şeir bilirsiniz? Bəli, mən bilirəm, şeir bilirəm mən. Şaxta baba saxlacam, həndəsən bu vaxtacam, hədiyə ver, sənə qoyman, manan alasan şirvan. Mən nə bilirəm, deyim? De. Şaxta baba şaxtacam. O mənim şeyim, de. De, dəşə dedən bir uşaq, çıxdı buz üstə qoçaq, əyağına dəydi, daş yıxıldı, oldu. Qaqaş. ...17.00. Çəkir ama ha. Qarabazarda narkotiklərin qiymətindən veriliş. 17.30. Nəm nəm. 17.40 pis pis. 17.50 bay bay. 18.00. Astəvə 2-də səhər verilişi. 18.30. Baş nazir Artur Rəsizadənin müsahibəsi. Artur müəllim, son zamanlar şayələr gəzir ki, benzinin qiyməti qalxacaq. Siz bu barədə nə deyə bilərsiniz? Necə? Benzinlə əlaqədar. Benzin qalxacaq, qalxmayacaq. İnteresli, sağ versin, benzin qalxmayacaq. Mən oradan bilim, benzin qalxacaq, su qalxmayacaq. Benzin qalxsın da burada nə var ki, interesini sual verirsiniz. Benzin qalxsın olsun 3000, patalıqı 5000, burada nə var ki belə? Benzin qalxacaq, interes sual verirsiniz, qalxsın da. Qamba benzin qiyməti qalxacaq, amma benzin əzi qalxmayacaq. Qaz da ola bilsin ki qalxsın, amma qalxmayacaq. Benzin interesini sual verirsiniz. Benzin interesini sual verirsiniz. Bilirsiniz, bu həyatda hər şey düşür, qalxır. Elə mən özüm, misal üçün mən özüm. Keçən ilin avqustunda əvvəlcə düşdüm, sonra qalxdım. Benzin qalxacaq. Artur müəllim, ANS-dən gəldin Paşa bəy. Benzin, Artur müəllim, benzinin qiyməti, Artur müəllim, benzinin qiyməti, Artur müəllim. 19.00. Dövlət yol polisinin yol verilişi. Verilişdə sürücülərlə müfəttişlərin bir-birini yola verməsindən söhbət gedəcək. 19.30. Zəfər zəngi, baxmayan kişi deyil. 20.00-da... Gəlsin! 20.00-da Mərd Show verilişi. Gəlsin! 21.00 Retro televiziya kinozalı. Həmidə Ömərov və Ayaz Salayev özünə iş axtarır. 22.00 Sizin saat. Aparıcı Kamran Həsənli Luciano Pavarotti-nin oxumağında 2 səhv tapıb. 22.30 Gecə kanalı. Nərgiz Yalıb imkan versə cəmaatla danışar. 23.00 Bakı şəhəri icra hakimiyyətinin başçısı Hacıbala Abutalıbovun şəhərdə apardığı işlərindən geniş reportaj. Asfaltı belə çəkərlər. Hacıbala müəllim, yaxın gələcəkdə Bakı şəhərində hansı dəyişikliklər gözlənilir? İnanın ki, Bakımız Azərbaycanın paytaxtıdır.
siz buna əmin ola bilərsiniz. Bu yaxınlarda mən İstiqlaliyyət küçəsində olan bütün ağacları kəstirdim. Ağacları kəstirəndən sonra oradan nə tapsam yaxşıdır? Nə? Baksovet metrosunu. Bəli, bəli, sən demə İstiqlaliyyət küçəsində metro da var imiş. Belə gözəl tikintiləri tək ağaclar gizlədmir. Təzəcə tikilmiş uca mərtəbəli evlər də gizlədir. Deyilənə görə Bakıda nə vaxtsa içəri şəhəri olub. Nə qədər axtardım, tapa bilmədim. Amma inanın ki, onu da axtarıb tapacam. Sənin qadalalım, Əcbala müəllim. Başına qılıb, Əcbala müəllim. Siz hansısa qəzetin müxbirisiniz? Yox, müxbir deyil. Onda yəqin ki, probleminiz var. Yox, problemim yoxdur. Bəlkə eviniz qəza vəziyyətindir? Yox! Bəs niyə ağlayırsınız? Ürəyim istəyir, ağlayıram. Ona dəsmal verin, ağlayın. Verin, verin. Əgər vaxtınız varsa, gəlin Bakımızı birgə gəzək. İnanın ki, Bakıda hələ görüləcək işlər çoxdur. Misal üçün bu ağac. Gəlin bura. Misal üçün bu ağac. Bu nə bir abırçılıqdır? Mən səndən soruşuram, bu nə bir abırçılıqdır? Bəli. Mənim sualıma cavab ver. Hacıbala müəllim. Bir dəqiqə sözümü kəsmə. Niyə Bakıda iyun ayında ağac quruyur? Öz sərbəst durun da. Niyə quruyur? Götürün, çıxardın yerində palma əkin, ya da ki, vaxtı-vaxtında suluyun. Başdı, başdı. Başdı yox, indi. Suluyun. Suluyun. Bax belə. Belə yox. Belə yox. Belə. Başdı. Yabırçılıq. Başdı. Gəlin belə. Bu nə bir yabırçılıqdır belə? Haradadır bu rayonun icra başçısı? Haradadır? Dəhşətli probkalar var. Şəhərdə asfalt çəkirlər. Sənlə bağışın, Əcbala müəllim. Dəhşətli probkalar var. Salam əleyküm. Sizinlə Əcbala müəllim danışın. Qalxın, qalxın ayağa zəhmətin. Kim yaradı bu probkaları? Mən sizdən soruşuram, Bakı şəhərində, Azərbaycanın paytaxtında bu probkaları kim yaradıb ki? Asfalt çəkirlər. Yadıma düşdü. Mən səndən soruşuram, bu nə bir abırçılıqdır? Bir dəqiqə, mən sənə 1000 dəfə demişəm ki, Bakı şəhərində bir dənə də olsun butka olmamalıdır. Yığışdırın butkaları. Siz də kim icazə verir burada butka qoymuşsunuz? Sizin ki, nə qədər deyərlər? Yaxşı, otun dərlər. Yaxşı. Sözə baxmırlar, qətiyyəm, nə bir abırçılıqdır mənim başım çıxmır. Nə zararlarıq? Bu da şəhərimiz. Hacı Bala müəllim, bəs Bakı şəhərində evlərin qiyməti niyə belə bahadır? Çünki bura şəhərin mərkəzidir. Burada yer bahadır. Ucuz yer istəyirsinizsə gedin ya Əhmədliyə, ya da ki Razinə. Orada ucuzluqdur, bəli, bəli. Gəlin bura, gəlin. Bu nə bir abırçılıqdır? Mən səndən soruşuram. Kim sənə icazə verib şəhərin mərkəzində burada balkon çıxarılsın? Bu balkonu bura kim çıxardıb? Hər vaxtınız xeyir, bu mənim balkonumdur. Gördünüz bu sənəddə keçmiş icra başçısı Rafael Allahverdiyev bura balkon çıxartmasına da bura verildiyi bildir. Döyüş alınızı yazılıb balkondan Gənirə Paşa və Tofiq Aynəz. Sağ ol. Bir abırçılıq. Gəlin bura. Siz nə inirsiniz? Ağacın budaqlarını kəsirəm, Hacı Vala müəllim. Budağı belə kəsməzlər. Budağı belə kəsərlər. Nanana, ninana, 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 nanana, ninana, ninana, ninana. Sözsüz ki, bunlar hamısı bir zarafat idi. Amma indi heç bir zarafatsız tam ciddi olaraq
bizim konsertimizin təşkilində çox bir insanların köməyi olubdur. Yəni ki, sponsorlar. Onların adlarını mən çəkmək istəyərdim. Planet Parniz Baku KVN teatrının baş sponsoru AST Praga restoranıdır. Bizim digər sponsorlarımız Caspian Travel Turizm şirkəti və şəxsən Hüseyin və Esmir xanıma minnətdarlıq. Prestige Slims. Bak Elektro Açıq Tipli Səhimdar Cəmiyyəti və xüsusən minnətdarlıq idarə heyətinin sədri cənab Babar Zayevə. İtal Design növbəti sponsorumuz. Bir alqışlar onların da şərəfinə. Indigo mətbəsi və şəxsən Tariel Salahova minnətdarlıq. Fanta daha bir sponsorumuz. Xüsusilə Planet Paris Vago KVN teatrına öz minnətdarlığını bildirmək istəyərdi. Mədəniyyət Nazirliyinə və şəxsən Polad Bülbüloğluna. Heydər Əliyev adına sarayın bütün işçilərinə, başda Fərhad Babayev olmaqla bir alqışlar onların da şərəfinə. Nəysə, konsertimiz davam edir. İlhamə xanım demişkən, yeni müğənnilərin sayı artdığı kimi, onların disklərinin sayı da artmaqdadır. Məsəl üçün, Fərhad Bakinskinin 3 diskini alana əlavə olaraq bir xüsusi maqnitofon da verilir. Çünki hər bir maqnitofon bu mahnıları qəbul etmir. Qədir Qızıl Səsin bir diskini alan əlavə olaraq Fərhad Bakinskinin 3 diskini qazanır. Müğənni Ella'nın diskini alan pulsuz Ağabəy Sultanovla görüşəcək. Nadir Qafarzadənin bir diskini alan avtomatik olaraq 1000 manat nəzir vermiş sayılır. Nəysə, bu disklər hamısı müxtəlif studiyalarda yazılır. Beləliklə, qarşılayın. Səbiş Rekord studiyası təqdim edir. Tanınmış müğənni. Dünya şöhrətli ifaçı. Mikrofonların gənimi. Şiraslan Gürsəslinin Mama, Mazgimi Eləmə yeni albomu artıq satışdadır. Gitarada Simses Səlyanlı. Ударникдә таппа туруп Шырванлы. Ионикада заппа зуруп Муганлы. Такси, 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 такси шоферы. Далдан сәсләр Шырасланның халасы кызлары. Нәрмен әзик, Prestige və Slims bacıları. Cəmat, bizim cancigərimiz Şiraslan Gürsəsli. Şiraslan Gürsəsli. Oxuyur Şiraslan Gürsəsli. Sizə nədən deyim, nədən söyləyim? Bir insan olub mənim diləyim. Gələk mən ona hörmət eləyim. İstəyirəm mən ondan bircə söz deyim. В лесу родилась ёлочка. В лесу она росла. Fikir verin. В лесу она росла. Ана, анаcan, ана.
səni sevirəm, səni sevirəm. Anacan, anacan, səni sevirəm, səni sevirəm. Anacan, anacan, səni sevirəm, səni sevirəm. Anacan, anacan, səni sevirəm, səni sevirəm. Anacan, anacan. Məncə sevirəm hamıdan çox anacan ana. Hərə bir ananı döyür atacan ata. Qurban olum sənə anacan ana. Mən sənə borcluyam anacan ana. Ana, ana. Mən səni sevirəm anacan ana. Ay mən səni sevirəm anacan ana. Hər zaman huzurunda baş əyirəm, baş əyirəm, baş əyirəm, ana, ana. Anan gözlərinə qurban olsun, qəqə də çaydan, çörəkdən yiqinən. Acıqsan çayından yiq, çörəyindən yiq, gələ gəl oxu qadan al. Mama, maskimi eləmə, çıx bayra, çıx bayra, çıx bayra. Acıq de, çıx bayra. Qurban olum sənə, anacan, ana. Səni sevirəm anacan ana. Cəmi 750 manat əldə edə bilərsiniz. Qızıl Diş qrupu, alqışlarınız. Konsertimiz davam edir. Amma təəssüf belə elanlar da olur, mən indi səsləndirməliyəm onu mütləq. Deməli, sarayın qabağında dayanmış 10FT977 nömrəli Ağ 07 avtomobilin yiyəsindən xahiş olunur ki, o evə taksi ilə geçsin, çünki o maşını oğurlayıblar. Boş şeylərdir. Konsertimizə davam edir. Hendri Haçapuri Haçapuri
İsteyen var mı haçapuri? Güzel, tatlı haçapuri. Şarik var, şarik. Haçapuri. Şarik var, Nazatretli şarik. Şarik. Hadi. Şarik, şarik, şarik var. Ne şarik şarik salmışsan? Şarik, şarik. Yok bir bobik. Tuzik. Aa, valla sensin. Aa. Necesin, ne var ne yok? Necesin hadi. Sağ ol, sağ ol. Bana bak. İndi de Tarkovlu'dan keçmişsin bulvara. He. Tarkovlu'da uca bildiler ki benim haçapurilerim şeydir, kutabdır. Haçapuri. Sen işlerin ne tergidir? Ben de böyle de valla. Semişka satırdım be. Satırdım semişka. İndi keçmişsin bulvara. Şarik. Aa, sen işin hot gider. Öyle niye? Nece niye? Slušaj. Bulvarda şarik. Hamsı cavan. Onlara da hemşe şarik lazımdır. Yaşşı, Tomi. Etini toç şarik. Sen de bəs dəz köhnə əməllərdən qutar getdi. Aşdok, bak o şarik. Uşaqlar üçün şarik. Obu. Gör zamana necə körlanı be. İndi uşaqlar da şariklərdən istifadə edir. Toma, bu başqa şarikdir. Oyuncaq şariki. Hə. Şto? Oyuncaq şarik, oyuncaq. Sən dəli olmuşsan? Şariki oyuncaq eləmək olar. Şarik yiz şarik. Bir şey, mənə nəyimə lazım? Mesim içqa, şarik, kapa. Təki gəlir olsun, pul yaxşı olsun. Haçapuri. Pul olsun, ne pul, pul, şarik, pul. Xvatit da, pul, pul. Haçapuri ilə, şarik ilə pul olar. Pul o deyə onlardadır. Kimdə? PPX-də. PPX? Thomas, sən mənim canım, onu kim satır? Onu satmırlar. Ha. Ada post patrol xidməti. Aaa. Dişto, tupo iştoli. Aaa. Bilirsən. Ha? Kimsə gəlir orada. Aa, gəlirlər o. Adını çək, kulağını vur. Hara gəlirlər ha bunlar? Bulvara, hara gəlirlər? Thomas, bulvara yox, milli parka. Saraşo, milli park, cızı aradan. Kaçtı, kaçtı, şarik. Ne oldu nala, tez hele de he? Ya nala da gelir he. O kadar Fanta içmişsen halava. Ne var ne yok? Akşamı hayır. Akşamı hayır, ya Allah. He. Necesin? He. Hayır diyen de ki, görey de, hayırlı olacağı yoksa yok. Neşte olmasın hayır. Bizim pul kazanmağın siz onu gelip çatıp evce haberin var. Ha. Havalar istiləşib. Gagaşlar. Skameykalarda. Maskalarla. İctimai əsayişi pozacaq. Özden necə? Əcəb deyilicək. Çobutcasına pozacaqlar. Yaxşı. Neyini? Ne bileyim. Boşlamaq lazımdır. Ara bir fikirləşirəm ki. He. Gerek hep gayye dölerdi işe. Ne? Ne var ala? Durursan yolda. Elvi açırsan bele. Yok bele. Maşının biri bir şirvandan. 10 tane maşın hazırdı. Koydun züvvöktördü gitti. Ondan seyle başımıza kalagaya atak. Çıkak bloş fantana elimizi uzadık aynı şey. Ne gelin abi bu işe? O düz değilsin. Orada o variantta. Pul veren dalınca ne söğür ne de kargış edilir. Uyar. Kimdi? Reisdir. Danış da. Bəli, Ləvazımat müəllim. Bəli. Bəli, bu saat biz... Bulvardayız. Bulvardayız, bəli. Bir haradasa... Belə də az, az, az. 3-4 skamik. 2000 yaxın adam vardı, 2000'e yaxın adam. Ha, başın xarabdır, deyirəm, dinləm, azdır. Ha. Xəstə. Gözləyirik, hava qaralsın,
keçəcəyik hücuma. Bəli. Başdır. Nədir? Deyir, bir aydan sonra oğlumun toyudur. İşimiz var da. Bütün nəslini xeyir şər işin bizə gördürtdürəcək axırda bu. Neyni? Başlayaq da, neyni məliyik? Ya Allah. Allah, Allah, ora bax, Allah, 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 ora bax, Allah, Allah. Hələ orada təzə başlayıblar hələ, qoy biraz qızışsınlar. Düymələr açılıb, ha, yavaş. Həbi ol, lomp eləmə. Allah, de, gözümüzün qabağında biri var ki, gedir. Gəldi ya. Ya Allah. Ya Allah, sən özün rəisin qabağında yüzü qara eləməlisin. Amin, amin. Hala olay. Hala olay. Bir dəqiqə olarsan. Bir dəqiqə olarsan. Qaqaş çaşı bey. Nə var ala qoyun təzə qapıya baxan kimi baxırsan sənin əni? Bir dəqiqə olarsan. Bir dəqiqə olarsan. Özünü qoyub xiyar yerinə. Ala. Ala oğlu bir dəqiqə olarsan. Bir dəqiqə olarsan. Salam melek. Ala oğlu nə var nə yox? Nə var nə yox? Necə? Buna bax ala mənə deyirsən kimsən? Necə sən kimsən ala? Bu kimdir? Hə, bu kimdir ki? Ala mən Şaxta babayam. Bu... Hə, bildin? Letni Ded Moroz. Prosta podarkanı mən sənə yox, sən mənə verəcəksən. Həli. Bildin? Həli. Hə. Nə? Nə deyir? Ala nə olsun Novu Qotdi, zato saat 12-dir. Nə üçün deyirsən mən lənkar anlayam? Ala sən özün soxma ortalığa da deyən. Hə, elə belə deyir. Hə. Əllərimi qaldır görüm biz sənə baxaq. Bir də əllərimi qaldır. Qaldır bir qəşəng Azərbaycan dinə. Qaldır da la dankra zat verə, qaldır əllə. Daha əlimdə heç nə yoxdur ya. Yoxla cibini. Sonra demək ki, mən Foxnikəm cibindən nəsə çıxartdım, yaxşı? Ya Allah sən özü kimi yox. Cibin cırıq da la. Mənə daha salam vermə. Hala. Bax hala. Bunu taxmaqla da öyle, cibimi tikdir, cibimə cibimi... bir şey qoy. Cibləri bomboşdur. Heç nə yoxdur. Bomboşdur cibləri. Hə. Heç... Ay, kimi vurdun ha sən? O... Sən məni qaldırsan ha? Əl qaldırdı. Əlimi sal aşağı. Sal əl aşağı. Oldu, buram bax, bu oynağım burxuldu mənim. Addilen ya. Davay, addilen ha. Təs. Davay, davay, uçdu. Kümək. Apar nə lan bunu oradan. Hərəkətlə oynağım oynayır. Sən də şüvənsən ha, yazıq heç əl qaldırdı sənə. Adamın üzünə durub aliment alarsan ya adamın. Hala indi çörəyimiz ondan çıxır da. Yaxşı. Neyini? Ola bax. Göyə yatıb da, göyə görmür. Göyə görmür. Gəl. Ala oğlu, bir dəqiqə olar sizi. Bir dəqiqə olar sizi. Gəl bura. Qalxmayaq. Nə var, nə yox, necəsin? Hala oğlu, tanıyırsan bu kızı? Tanıyır. Deyir, tanıyıram. Tanıyırsan, əcəb eləyirsən. Yaxşı eləyirsən, kim sənə deyə bilər? Tanıyırsan sən, onda sən mənə de görüm. İkinin üstünə iki gələndə neçə eləyir? Diyanala da çoğradın hər şeyi. Keçən həftənin dördüncü günü hala kızı nə yemişdi? Hə, nə yemişdi ucuna? Hə. Bəs deyirsən, tanıyıram. Bəs tanıyıram. Dolamısan bizi? Davay, keçəyi bölməyə orada butulka. Yox, yox. Bir butulka su içərsən hər şey yadıma düşür. Ana deyə. Mən maşını çağırıram şey yavaş. Nə? Kimə deyirsən la çaqqal? Ola mənim çaqqal ola. Ola. Mən çaqqal deyirsən sən? Ola bu boyda çaqqal ola. Ola nə deyən? Mən çaqqalım la. Yox ola. Paqonumu qatlayıb nə edirsən? Oho. Hə, maladets. Halal olsun sənə. Maladets. Sən sözün yox. Sən adı aynəsən sən, çəkməyin hər şeyi də yığışdır. Bax, bulvarda oturmuşsan qızla, bu bir. Qızla, bu bir. İkincisi... İkincisi... Mən çaqqal deyirsən sən. Oyna razıyam, hə, yaxşı. Bu nə razı sənə səndə? Bu iki. Hə, bu iki. İkincisi də... Pagonlurun... Uy, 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 uy. Ağrıdır hələ. Ay, hindənim. Bu da üç. Üç ikiyə bölünmür. Heç külə bölünmür ha. Nişirvanı ortadan cıraq biz. Ay. Aa, bəyax. Milli parka da bulvar dedi. Hə, nə olsun? Mən eşitdim. Ha, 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 bu da dörd. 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 Sağ ol. Ay, sağ ol. Panyatkalı olanlardan xoşum gəldi. Otur, istirahat ver. Maladets. Nə lazım oldu, burada yox. Halal olsun. Bir dənə köpək oğlu sənə burada bir söz deyə bilməz. Halal olsun. Eşk olsun. İki dənə ver görüm, naqdı, tez elə. Deyən də hələ sonda. Tez elə. Həh. Siftə səndən bərəkət alın. Sən nə deyirsən, gedək qayda işləyək. Qayda nə var, hələ? Biz pulu
halallıqla qazanırıq. Halallıqla. Elə olmadı. Ona görə ki biz din adamıyıq. Bəli, din. Bəli. Nə din adamı? Biz namaz qılırıq. Daxili İşlər Nazirliyi, din. Hə. Elə də. Deməli. Etdik. Halsın. Gəl, mən özüm Nametko götürmüşəm şeyi. Sifətli biraz zulo elə. Ola bunların ikisi də oğlan. Hala olaya bir dəqiqə olan səni. Bir dəqiqə. Yox, səni. Bunun köynəyinə zadına bak. Bura gəl. Yəqin Priyejdi. Hələ oxşayır. Priyejdi isə dollarla danış. Salam eləyəm. Tanıysan o oğlanı. Ne? Estağfurullah. Deyir tanıyıram. Dostum nə nə? Ala. Bura bulvar deyil. Bura Qallandiya deyil. Qallandiya deyil. Eşitdən ala. Heç olmazsa qızdan otur. Utanmırsan? Gecə saat 12-də dostunla bulvarda buzur oyundan çıxırsan. İndi bu da mənim dostumdur. İndi biz də oturarız. Ne niyə bizim? Ha? Ne, ha? Bəlkə gəlin bunu da özünüzə dost eləyəsiniz. Ya bunu. Bizi də, ikimizi də. Sonra mən gedirəm maşını çağırma. Yox, bir dəqiqə. Yox, necə yox? Yala bir dəqiqə söyləyirəm. Deyən görək. Hala oğlu, bax bu rəisimizin xasiyyəti çox belə... Çox ağır xasiyyətim var abi mənim, çox. Xasiyyəti var onun, ha. Deyən hala, deyən. Bir dəqiqə. Bax indi aparacaq sənə bölməyə. Göy ilə danış, göy. Deyən də yumaq. Göy ilə yox, hey, göy. Aparacaq ilə sənə bölməyə. Aparacaq ilə, kimdən artıqsan, əlbəttə aparacaq. Ona yumaq zuvalı da. Bax evdəkilər sənə bu hərəkətindən... Ala, evdəkilər bilsə ki, sən bu işlə məşğulsan, sənə bir sən nə deyəcək? Ala, bəs solu da. Cəmaat arasına çıxamayacaqsan, necə? Necə inə hansı hərəkət? Ala, bəy adam oğlanla 1000 dənə hoqqadan çıxırsın. Yaxşı, olsun 50 hoqqa. Yox deyim. Axşam bazarı... 30 hoqqa. 20 hoqqa. Razılaşaq. Get da, evə get. Hə, maşını çağırtırdım ha, gəlir. Yox, yaxşıdır, vəziyyət babatdır. Necə bə? Tirpimadır, vəziyyət tirpimadır. Necə? Tirpimadır vəziyyət. Ya Allah. Hansı? Oturma. Ha, başla. Ay, yoy, sen otur, başla. Sen otur. Tanımadı otur. Göm karanlıkta ona göre. Şimdi o. Neyini? Tanıyorsun ha? Uy da acım Kazım o var. Valla deyen palit eleme. Hazırlaş. Qardaş, bir daha olar sən. Bir daha olar səni. Bir daha olar. Bir dəqiqə, çox yox. Bir dəqiqə ola. Ola, bir dəqiqə gəl bura. Bacım, bir dəqiqə deyəm, sən bir dəqiqə deyəm. Bir dəqiqə gəl daha bura, ola. Gələk əl qaldıraq, örgəşiblər, ev. Bacım, sən də dur ayağa, komandirimiz sənə yaxçı odur. Ola, bu nə də olur? Allah yaradır da. Ola, ayağa dur. Sən ara oturdun, buraya gəl. Tanıysan bu qızı? Kimdir? Ay, bu Kazımova. Kazımova. Ala yox bir Alla Pugacova. Dobri veçir Alla Barisimna. Zdres. Dobro paşalov. Filip Şkakak. Şö normalni da. Ayıb olsun sen. Ala. Bizə atırsan sen. Kör bunların beyni nə qədər qızıb ki, deyir ki, Aygün Kazımova. Sənətləri zəhmət olmasın. Mən tanımıram, mən televizor nəzərə baxmıram sənətləri. O nədir göstərdin ona? Yaxşıdır. Yaxşıdır. Tapşırmışdım elə. Sənəti yoxdur, hə? Müstəqil Azərbaycan Respublikasının vətəndaşının sənədi yoxdur. Bəs deyirsən Aygündür, sənəti var, sənətçidir, nə bilmə nə deyir. Hə. Yadında saxla, əsl sənətçi bizük. Bu bir də mən. Bəli. Burada qiymət oxuyuruq. Ala, bizim oxumağımızın yanında bunun oxumağı heç nədir. Keç otur. Bununla korkasına zadına bax. Keç otur, keç, keç. Heç sizdən gözləməzdim. Gecə saat 12-də Aygün xanım. Tanınmış müğənni. Bulvarda tanımadığı bir oğlanla adam da klip çəkdirə. Deyən yaxşı. Mən maşını çağırdım. Şitmə. Yox, mən maşını çağırdım. Mən daxil olmuşam. Bacım sən bir də dur da. Hə, dur gəl yanıma. Düzdür, biraz tərliyəm. Ey, bir yox. Zatdır. Ola, bu nə dola? Bu nə dola? Bu nə dola? Ola, yumaq zıbıdır. Zalımı çıxmış komandirimizin çox it xasiyyəti var. Mundar deyə belə... Çox, hə, çox, çox mundar. Sən belə elə. Sən gəl, bax, indi sən aparsaq bölməyə. Əlbəttə aparacaq, kimdən artıq, nə olsun ulduzdur? Ha, yaxşı. Bax, bölmədə gəlib töküləcək.
çal çağır. Harry, öz də yadında saxla ki, Dilariyə bütün materialları biz veririk. Valla, deyən də anladın, sən də heç də qalmadı ki. Vay, hiç xəbər gələcək. Gələcək, gələcək. Valla, bunlar da buradadır ki, nə dəsiniz, nə var, nə yox? Sonra deyəcəklər ki, Aygün xanımı Sumqayət yolunda tutmuşuq. Onlar deyəcək. Bu da beş, bu da beş. Heç sizdən gözləməzdim, Aygün xanım. Gəl, razılaşaq. 50 dənə mahnı oxu. Söv, raşşot olaq sənə. Olar? Heç kim edin. Hə, maşın gəldi ya. Hala gördün papağımı necə çıxdı yerə? Çumu olsan. Nə oldu? Heç nə. Necə heç nə la? Deyir, oxuya bilmərəm. Səsim tutulub. Səsim tutulub, fonoqramma, disk, kaset, nə bilim. Deyir, evdə qalıb, yadımdan çıxıb, tələsi çıxmışım. Bizə kim çatır, hamısı belə olur. Öf. Neyik? Gedək də yavaş yavaş. Yala bəs rəis, nə yığdı ki? Abi, nə yığdı ki, rəisə də bir şey ver? Rəis sabah görərik. Yaş. Deyirəm, bizim xalamız öz aramızdır, matgirayı nədir ya? Nəyə görə? Gör nə qədər xalamız uşağı var. Hamısı da bulvarda. Bulvar yox, Milli Park! Konsertimiz davam edir. Sizə nədən danışım, nədən söyləyim? Sən o mikrofonun canı! Mənə bir nəzir ver, qurbanım sənə. Bu kimdir? Bunu kim bıraxdı bura? Sən o dekorasiyanın canını qurbanım, qoy bir... Çəkil qırağa. Deməli, günlərin bir günü... Falına. İmkan ver konsertə bağaq. Falına, bir məmədə falına baxım, qurbanım sənə. Harada baxacaq? Əlində. Buyur, tez eləm var, bağışlayın da. Əlindən görsənir ki, sən uzun, arıq, hündür boy. Başında parik. Özü də bığında yoxdur. Oradan ey, nardan bildin? Yazılır da deyil. Yəni özü də görəm ki, sən əlində qara şalvar, mişini rəhdə pencək, aa, bir də bağlı qalstıq var. O da düzdür. De görüm, gələcəyin barədə nə deyərsən? Deyim də, sən verilişdən sonra, konsertdən sonra, sən gedəcəksən, aa, evə gedəcəksən. Aa, özü də bu kostümlə qalstıqı sən çıxardacaqsan. Niyə? Çünki sən bunları prokata götürmüsən. Yaxşı, bunu hardan bildin? Alay, necə hardan bildim, alay? Adam kişi olar. Üç gündə evdən bayra çıxa bilmirəm. Qaytar da bunları da. Biyabır olmamışam, mən. Yaxşı, hirislənmə. Gəl, mən də sənin falına baxım. Sən fala baxan zimsən. Baxaram, ay kişi. Ver əlbə, ver əlbə. Deməli, bir sən nə görürəm burada? Görürəm ki, sənə bugün bir dənə kostüm, bir dənə də qalstuk atacaqlar. Hardan bildin? Bildim də, bir veriliş var. Tale yolları, orada dedilər. Nə verilişi? Tale yolları. Ona verilişdir. İndi görərsən. Aha, kostüm bu qaytardı. Adam kişi olar. Salam, hoş gördük sizi Tale yolları verilişində. Ben İlhan Mirzəyev, sizin hamınızın salamlayıram. İlahidən də sizə yaxşı alın yazısı arzuluyram. Hə, əziz tamaşaçılar, görək indi qismətimizdə kimləri görmək var. Görək, pərverdigar bizə bugün hansı nazı neymətləri feyziyab olmağı buyurur. Bildiyiniz kimi, mənim verilişim ağlamalı izqi verilişdir. Çoxlu-çoxlu ağlayırlar burada. Pol Kürüyü. İlhamə xanım, bir liyatda daşıma. İzzət bağırım, İzzət heç. İzzət verilişə gəldi, gəlmədi. Onsuz da ağlayır. İndi isə, icazə versəydiniz, keçəydim qonağımıza. Bu iki qonağım, Enbrazes qrupunun prodüseri. Menedzeri, imidmakeri, makleri, aşbazı, təkər qaraldanı, atası, xaç atası, qayn atası, namik qardaş bəllim. Buyurun,
Salam Namiq qardaş müəllim. Müəllimsiz də olar. Olsun müəllimsiz. Namiq qardaş, qardaş, siz alı yazısına inanırsınız? Mənim alnımda benim yazı var. Yox, ben məcazi mənada deyirəm. Yəni siz qismətə inanırsınız, qismətə. Qismət deyəndə ki, gedirik toylara, bəli, mahnılarımızı oxuyuruq, 10 şirvanımızı alıb çıxıb geyirik. Qismət, mismət, taley, maley, biz belənçi şey ərləmirik. Hə, əcəb eləyirsiniz. Nabi qardaş, qardaş, birinci Nebrozes qrupunu necə dağıtdınız, necə yaratdınız? Birincisi, onlar Nebrozes deyil, onlar Enbrozes deyil. Qrupun gül kimi adı var, özümü qoymuşam adını. Də. İkincisi də ki, onlar Brothers yox, Sisters çıxdılar. Aa, o da taley yazısında. Üzlərdə deyə bilərsiniz. Əlbəttə. Bizim verilişin növbəti qonağı Ed Brothers qrupunun birinci heyəti. Deməli, gördüyünüz bu trio... Nabiq qardaş, bunlar dört nəfərdir axı. Bu uzun var, qırağdakı. Hə. Onu mən adam yerinə qoymuram. Ona görə də bu triodur. Hə. Buyurun uşaqlar, Tanrının sizə qismət etdiyi o istedadı görkəzin. Bolçların gözəl səsləri var. Nəmi qardaş, mahnı qurtarmamış ağla. Yox, mən ağlamayacağam. Mən verişim ağlamalı iskiliyə gələ ağlayasa. Buyumuz ağla. Ağlamayacaqsa. Hey. Yaxşı. Nəmi qrupun da gündədir. Toya neçəyə gedirsiniz? 10 şirvana gedirik. Amma aşıqlar qrupu taleyə inanıb 1000 dollara gedirlər. Alma atı malaya, həmən sütün təməyə. Uşaqlar, siz də gedə bilərsiniz. Hədə! Üçəkim istəyirəm, getməsək sizi də ağladacam ha! İç! Keçək növbəti qonağımıza, daha doğrusu qonaqlarımıza. Hamımızın sevimlisi, böyük sənətkar, böyük karifey, gitaranın anasını ağladan Rəmiş. Çatmısan, Rəmiş müəllim. Üçüncü qonağımız, daha doğrusu ikinci qonağımız isə qarbonu ilə Rəmişi ağladan Avtandil İsrafilov. Üçüncü qonağımız isə hamımızı ağlar günə qoyan Habil Əliyev. Sıraz ağlayırsınız, yoxsa... Bir dəqiqədən görməyib. Bunun söhbətə nə dəxli var ki, mən Qarabağlıyam, sən Bakılısan, hamımız Azərbaycanlıyıq da, nə qaqa, burada ta başqa söhbət olamaz. Bəli. Sən Luçu madi görün, mənim haqqımda nə şayələr gəzir. Başa düşmədim. Nəyə başa düşmədin, hə? Dilara döyəsən sən. Yox.
Amma yaman oxşuyursan. Yaxşı, Avtadil müəllim. Siz harda olursunuz? Mən? Bəli. Mən Novxanda. Novxanda. Deyirə bax, Novxanda yolları niyə qarmış qadın. Abil müəllim. Abil müəllim. Uy! Abil müəllim. Bura bax. Gör nə deyirəm. Yaxşısı budur ki, bir dənə mahnı ifa eyləyək. Ondan sonra suallar bu verərsən də. Buyurun, buyurun, buyurun. Başaçılarımız, qoy karifiklərimiz yatsınlar. Gəlin onları durquzmayaq. Sus deyərək keçək növbəti qulağımıza. Növbəti qulağım Flora xanım Kərimovadır. Salam, Flora xan. Salam! Biraz sakit danışın, studiyada yatan var. Studiyada batan yoxdur ki. Nəyə gülürsünüz? Mən verişimdə gülmək zat yox deyil. Siz bu saat, bu dəqiqə günaha batdınız. Mən 100 dollar verin, sizə bir dua yazın, günahlısınız. Bəs, o bir şey, bütün günahlarımı yumaq üçün nə qədər pul lazımdır? Azaz, müxalifətdəki günahını deyirsən. Azaz, ona pul çatdırmaq olar. Sən, Lutsu, gəl, bir dənə mahnı oxu bizim üçün. Günahımın yarısını bartendən silərik. Buyur. Yaxşı. Sevgimiz elə bu qədərmiş. Məhəbbət qürbətə gidilmiş. Bilməzdim, bilməzdim, bilməzdim. Siz tabaşatılar, Tanrının insanlara bəxş etdiyi gözəl neymətlərdən biri də sevgi məhəbbətdir. Bəli, bu haqda çoxlu-çoxlu kitablar yazılıb, çoxluca. Məsəl üçün, Leyli və Məcnun, Romeo və Julietta, Ruslan və Lyudmila, sonra Əsli və Kərəm, Ədalət və Vüqar. Belə növbəti qonağım da olardı. Ədalət və Vüqar. Ədalət, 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 düz yaşlar. Düz yaşlar. Pirçoskamı da dağıttı. Necəsən? Sağ ol. Otur. Mən ucə oturmuşam. Onda uzan. Kömək elə uzanım. Necəsən? Sağ ol. Ədalət, elə birinci sualım sənə olacaq.
Studiyaya gələndə qapını bağladınız? Sözün düzü... Sözün düzü biz gələndə verilişə bağlıdır eşkin qapısı üzümüzə. İmkan vermir bir söz deməyə, nə qadı yazır. Necəsən? Sağ ol. Ədalət, sənin qıtqapıda bir durumluqda da vardı, yox? Leningradda 12-dən sonra... Leningradda gecə 12-dən sonra bağlıdır Mostun qapısı üzümüzə. Ədəbi qar, sən evlisən? Dostum deyir ki... Ədalətlə duyet deyəndən sonra bağlıdır bütün qapılar üzümüzə. Necəsən? Sağ ol. Nəyə də xəstələndirdiyi? Bura bax, bir sual da verim sizə. Bax, deməli, ədalət, taliyyə inanırsan da. Taliyyə kim? Ha, gəl belə eləyək. Biz indi gedirik toya, bir-iki dənə zakazımız var. Həmişə toyda, həmişə bollu-bollu, çoxlu-çoxlu pulumuz olsun. Sağ ol, çoxlu-çoxlu. Sağ ol. Allah yedisin, taliyyə qoysun, qorsun, tanrı qorsun, çoxlu-çoxlu. Necəsən? Sağ ol. Biz gedirik toya, bir-iki ağız oxuyaq. Allah yedirsin, sonra... çoxlu-çoxlu sizə pul yedirsin, Allah da Allah, çoxlu-çoxlu, sağ ol. Sağ ol. Sonra biz sənə telefonla zəng eləyirik, çiriz telefon, ağlayarıq, gələr. Toya oxumağa gedirsiniz, hə? Hə, gedin, yaxşı. Amma indi burada bir dənə oxuyaq, gedin. Heç bir problem yox. Qaldır məni. Heç bir. Veriş özünün. Kapı bağlı kalın. Sağ ol. Ne oldu? Ala ne oldu? Sözleri yadımdan çıktı. Bir daha koy çalsınlar. Eldarcık sözleri yadımdan çıkıp bir daha da. Kapı bağlı kalın. Növbəti qonağım, düz 4 ildir ki, bu səhnəyə həsrət qalıb. Bilmirəm, onu səhnəyə kim bıraxmır. Amma bir də onu bilirəm ki, bax, ahirət dünyasında həmən adamlar günahlarına görə atvitsat olacaqlar. Atvitsat olacaqlar, inanın mənə. Mən də savab iş görüb, onu öz verilişimə dəvət eləmişəm. Beləliklə, qarşılayın, saz oğlan Markiz de Saf. Nə dərsən, hə? Elə yox, elə. Nə dərsən, hə? Deyirəm, bal oğlan, saz oğlan bəlim. Lap rəhim-rəhimliyə dönmüşsünüz, balam, haradasınız, görsən birsiniz. Sazıma plastik aparası elətdirdim. Lazım. Aa, dedim, mənim sazım kimdən əskikdir ki, figurası pis olsun. Hədi. Ona görə də aparası elətdirdim. Onun taliyi də belədir, hə. Sən də taliy, bali, bəssi də. Qoy, söhbət edək. Buyur. Sən də yaman dəyişmirsən, ha, İlham? Doğrudan. Dəysən, o... Hacbala müəllim sənin taliyyə yollarını asfalt çəkir. Haradadır məndə o bax. Hələ mənim taliyyə yolumda probkadır. Probkadır? Çıxart getsin. Burada nə var ki? Taliyyə yolunda deyirəm. Hacbala müəllimə halal olsun. Bəli. O kişi adamdır. Bəli. Adamın üstündə Allah var. Bəli. Amma o... Fantanın yerinə gələk fanta qoyaydı. Nə qoyaydı? Deyirəm, fantanın yerinə fantan qoyub. Hə. Fanta üçün uşaqlar ölüb, mənim bu balıcı oğulmaları aslan tanıyırsə. Allah saxlasın, Allah saxlasın. Fanta dedim, reklam yadıma düşdüm. Pampers reklamı. Hə, yox ki. O uşaq reklamdır. Mən kişi reklamından danışıram. Hə.
Sazı aldı görək nə dedi. Buyur. Deməli günlərin bir günü. Bəli. Samaşka balinsası yoxdur. Var, var. Getmişəm ora. Ora kim gəlsə yaxşıdır. Ki? Aygün. Özü də xalatda. Aygün bəylər? Yox ha kişi. Aygün bəylər papaqdan başqa hissət giymir. Aygün Kazımovan deyirəm. Deməli Aygün özü mini xalat giymişdi. Hələ həmişə elə geyinirdi. Getdi girdi palataların birinə. Bu mini xalatda bunu görürən mən cəhənnəmi sazım. Naxadı oldu kontrabas. Getdi girdi palataların birinə. Sazım da daha doğrusu kontrabasım da onun dalınca. İt kimi. Bəs komanda verdim işi. İşi. Çistova derva. Çistova. Getdi girdi palataya sazım da onun dalınca. Hemen o yeke klip Aygün. Palatada da bir senden yaxşı olmasın bir oğlan uzanıp. Deməli bu yekə klip Aygün yavaş yavaş bu oğlana yaxınlaşıb prastinəni çəkdi. Bu oğlan da özünü elə aparır ki, bunun 90 yaşı var. Və bizi eşək yerinə qoymuşsa. Deməli o Aygün o prastinəni orasından çəkəndən sonra oğlanın orasında nə olsa yaxşıdır. Nə? Göz. Aygün prastinanı onun üzündən çəkdi. Ağzımda deyirəm orasından. Mənim də gözüm kəlləmə çıxdı ki, oğlanın orasında göz var. Görsün. Dedim bəlkə oğlanın orasına göz deyil. Başa düşürsün. Ola bilər. Əşi, İlham. İndi mən deyirəm oğlanın gözü oradadırsa. Bunun ağzı burnu haradadır bəs? Mən nə soruşsun? Sonra nə oldu? Sonra heç sən. Həmən oğlan naturalli Benetton çıxdı. Naturalli. Mədə bilirli. Saz oğlan müəllim, siz çıxın bayra, tretilli işini. Görsən. Ömür boyu saz oğlan əmin ftaroy olub. Nətər oldu tretil olub. Əşi, nəysə, canın sağ olsun. Maşınım var taksi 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 eləməsən mazgi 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 yoxsa səni mən seksi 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 olarsan borani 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 ekli bekli de gette dene de deden icaza versen gelse mene de elimde saz özümde bas bu hamını ağlattı saz oğlan ona attı gele gaga götür tut geldi maşınım var taksi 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 eləməsən mazgi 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 yoxsa səni mən seksi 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 olarsan borani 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 hala bu da ne bir quş bu da bunun sağ olu növbəti qodağım isə məndən xahiş elədi ki, çoxlu-çoxlu xahiş elədi, çoxlu-çoxlu. Ki, mən ondan söhbət eləməyim. O, Azərbaycan dili biraz pis bilir. Yox, bana da deyil, bana da öyrənib. Bu, daha da uzaqdan gəlmiş qonağımızdır. O, bizim xalq artisti ilə duet oxuyacaq. Bəli, onun da taliyi belədi. Beləliklə qarşılayın. Alim Qasımov. İlham qadoyalım, nə tərsən? Belə də yavaş ol. Yaxşı ol. Hazırsınız?
Getdik. Və Şimali Amerikanın xalq artisti Tina Turner-di, dənə. Cəmayət Mən danışım Rəvayət Yerli bazdıq Aləmi Çoxsuna vermiş Gəmi Azəri torpağının Hamımız Övladıyıq Bakı bizim Anamız Naxçıvanda Atamız Azərbaycanda propiskadayıq Moskvada alver gedir Azərbaycanı biz Biz çox sevirik Hamı vətəni sevir Azərbaycanda propiskadayıq Moskvada alver gedir Azərbaycanı biz Biz çox sevirik Ay tünaya, sen tünaya çıkandan beri Olmuş ayağın, ayağın, diller ezberi Ay can, ay can Senden, senden, senden Senden bizim kimi kanasan Ay can Kimi qarasan De görüm sən haranızan Haranızan Ay, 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 ay Soruşma məndən Mən haralıyam Bu sözdən yaralıyam Görürsən ki məndə Qarabalayam Qarabalayam qara Öncə qeyd etdiyim kimi, konsertimizin təşkilində bir çox insanların əməyi olubdur. Beləliklə, Planet Parniz Baku KVN Teatrı minnətdarlığını bildirmək istəyərdi. Abşeron Otelinə və şəxsən cənab Agil Paşayevə. Abşeron Tur şirkətinə və şəxsən Cəlal Paşayevə. Ayala LTD şirkətinə və Elçin Muradova. Azərbaycan Milli Akademik Dram Teatrına və şəxsən Niyazi Aslanova. Yeni istifadəyə verilmiş Vadi Səba restoranına minnətdarlıq. Nobel mağazasına, Markiza şirkəti və şəxsən Hüseyin müəllimə və Azər müəllimə. L&I butikinə xüsusi minnətdarlıq. Bir alqışlar ümumi sponsorlarımızın ünvanına. Çox sağ olun. Konsertimiz davam edir. Görəsən, bu harada qaldı, ala? Sərdən bunu axtaram, tapam buram. Pars, sən öləsən. O vayda stajım var mənim taksis kimi. Üç aydır mən taksis işləyirəm. Hələ mən belə məsuliyyətsiz taksis görməmişəm də. Belə də iş olar. İndi konsert qurtaracaq, cəmaat gedəcək evə, burada qalacaq klientsiz. Özü də görürəm, o dua. Zalda jirni klient çoxdur, ha. Ala, gəl də, axsaq qal, harada qəmcan, gəl çıx da. Əh.
Salam hələ. Nə var, nə yox? Kef, hal, perival, qardanlıval, şaşqa, diski, peridok, sveçalar, akumulator, motor, patpres, fiyat kurqaboy necədir? Hamısı fısqırıq, qost kimi. Təzə yığdırmışam. Təzə yığdırmışam? Həri. Sən alanda işin xoddur. Əla, fısqırıq. Konsert hava qutarım. Deyim də sənə, bir... Haradasa bir saat var. Onda yarım saatdan sonra klinetlər çıxır. Ooo, elə nöşün? Bizim tamaşaçılar tanımırsa. Yarım saat qalmış qaçırlar. Qardırova. Elə bir axırıncı palto götürənə söhüş qoyublar. Deyirəm, axsaq qal. Qocaldın ha. Əvvələ indi yaydır. Paltosuz gəliblər. İkincisi, şey deyim, nə də ona adı? Kevim. Düz deyirsən. Axıra kim atacaqlar? On düz deyirsən. Üçüncüsü də... Üçüncüsü nədir? Yo, onu deyəməyəcəm mən sənə. Yekə kişisən. Hələ, yox, hələ. Özün deyirsən, axsaq qalsan. Yo, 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 pastiyan. Mənə indi sən deməyəcəksən. Pastiyan elə deyirsən, sonra qoysan mənim bagaja. Niyə, yo, yo. Sən el məndən söz çıxandı, öyle mən kişi adamı. Yo, özü də qorxuram, deyən kimi, mami, intal nə zərzələ baş verəcək. Yo, nə zərzələ sən də mənə, mən nə zərzələ olar? De görüm, nə olur? 100% 100% sən öləsən. 100% Sən öl deyirəm. Od dua, qarşılayın, məhəllə. Sən bu Interpol hara baxır ola? Ola? Roşka qaqaş, sən burda neynisən ola? Çox neynisən? Ola, necə burda idim, emə? Salam qaqaş. Nə var, nə yox? Yaxca ola, sən nə dedin? Beş vur. Malades, kişi aramsan. Mən bilirdim sən elə deyəcəksin. Ola? Məzik qaqaş, necəsən? Nə var, nə var? Sən nə insan? Ooo, Tofiq, sən də buradasın? Qaqaş, baxışda izən görmədim. Eliş qaqaş, mən hələ belə kayf görməmişəm. Ama görəsən bu intervallara bax, hə? Bir dəngə. Tofiq qaqaş, salam. Necəsən? Yaxçala, sən nə dedin mənə? Beş var. Məki, sən də buradasın, ha? Uy, ya. Bağışda qaqaş, sən də görmədim. Hə? Eliş qaqaş, bu kimdir? Roşka qaqaş, bilmirsən bu kimdir? Hə? Uy, ya. Ola, görəsən bu Interpol hara baxır, ha? Oy, nə ola, elə də qayf ola, ola. Oy, nə... Eliş. Roşka, mən hələ belə qayf görməmişdim, ha. Belə ağlayan o. Məzi, nə ola, nə yox, qaqaş. O, Qüdrət, sən də buradasın, ha? Necəsən? Eliş, qaqaş, bu kimdir? Eliş, qaqaş, bu kimdir? Eliş qaqaş, bu kimdir sənlə nəmə? Ala kərsən, ala Eliş, dillən də sənəndi. Yaxçı da qayf qayfdir, da bu qədər də yox da. Məzi gə bura. Ala Məzi də öyle, bıqlıdır, görmüsən, qudrətdir dəyin sənə.
Oy, ağaç ne oldu ne? Tofiq da oldu. Valla beni de kayf ola. Tofiq ağaç. Sen əskeriyle olmuş anda. Ha? Onu da sen bilirsin. Bu Interpol ne demeydi? Demem ve değil iş. Var muskoy pol. Var jenski pol. Bir de var Interpol. Ama yani interesli pol da. Kalabayları değilsin. Ama yok, ala, onlar jenski poldu. Interpol ile Interpoldu. Hayır onlar. Ne soruşur? Ama interesli bu interesli pol. Ara bakır ala. Neyim ala. Biz Kudret anlayın. Kudret gelip icra hakimiyyətinə. Xeyr ola icra hakimiyyətinə. Təzək dikdiyi tuvalətə balkon çıxarmaq istəyir. İşiniz, gücünüz, evde, eşikte, çölde, bacada. Taze haberden, köyne haberden, ne kadarsınız, ne tersiniz? Sakla da Lazer akşam. Ne kadar sual verirsen Lazer. Zat, mezinle gitmişti zada. İcra hakimiyetine. Mezinle? İcra hakimiyetine? He, dana. Gittim, ne kadar eledim, adam dilinde başa açmadım. Diyelim belki mezinin dilinde başa açıyorlar. Ama icra hakimiyetinde neyi başa düşmeliler? İcra hakimiyyətində Qüdrətin tualetinə kub çəkdilər. Heç bilirsiniz məhz onlara ne dedi? Salla özünü, salla özünü. Mən də dedim ki, uzaq tualet yaxşıdır, yoxsa yaxın pampers. Bax, elə də dedi, elə də dedi. Qüdrət, təzə tualeti açan yoruq. Sözün açığı qaqa, onu hiç bulamamışam ki yuyak. Yaxşı Qüdrət, arvadını alın ala. Arvad? He. Arvadı göndermişim harici. Dubaya? Söy danışma. Eşli plan olar, yabırçılık olar. Ha. Dubay. Arvad zattadı, uşaqlarla, rayonda, dedesinin xarabasında. Gönder. Telefondu. Yesi? Alo. Selam beleci, selam beleci. Anlatarsın kız, anlarsın kız. Yaşşı. Yani dur, ne ağzım içine girsin. Pa, salla. Yaşşı ol, yaşşı ol. Bu. Hadi o anı deneyirden, ne gel girdin ağzım içine gittin. Salla. Doğdu. Az başını derime iğneyi demirem. Diyelim doğdu. Va. Az o sütünden, katığından, kaymağından. He. Va. Salla. Ben de seni. Ben de seni. Ben de sizi, ben de sizi. Ha. Abi biz de sizi. Bunlar da. Biz de. Söyleme. Ya şu öpürem de ne? Ne ter yanı harangla ne az? Az zattı. Kontrolünüz adını tutarsa dedene denen alsın. Yaş. Selamet kal. Öpürem, öpürem. Ne o? No. Antinna? Kanye Sviyazı. Kudret. Kimiydi? Tu var. Ay. Kimiydi? Zaten araba değildi. Diğer sef düşmüşem. Orada çünkü. Ha. Yaşı. Bir papros ver, görüm arvatla danıştım, temiz dilkol oldum. Papros ver. Eş, başka bir tane papros lan. Papros ver deme, ciğerim yandı. Yandı he. Dolusu. Teze doldurmuşum. Ses sağlama lan. Bildirme ya. Ondan ne? Gel Kudre. Bu ne de? Papros ne? Yandır görüm. Pfff.
Qaca paprosdur. İyi de belə bir tər gəldi bunu. Hardan alırsınız ha bunu? Adamın sinəsinə yayılır, iyi qaşır. Ha, ne tersiniz? Ha, hadasınız ya, görsen birsiniz ha? Bu nezik. Ha, iki günde hardasan, niye gelip görsen birsen? Azerbaycan, uşakları da götür kalk eve. Kaşa paprostu. Ne inirsiniz burada? Papros çek. Bu. Ha. Bu niye böyle kökeli? Koy. Turusik ne dersen? Kara yere sokum seni. Gici danışma. Südabe hala. Fikir vermeyin. Bunlar hamısı deli olup. Ne yapacağım ha? Deli olanlar da deli olanlar. Hamısı bekarçılıktandır. Vaktinde evlenseydiler ağılları gelirdi onların başına. Tofiq. Bura gel. Gel. Gel aman bizi palit eleme. Yerden ha mamandı. Yeri. Evet yalnız. Ne diye? Mamanın gül balası. Bak gör. Nece kızdı. Mama. Bu şekillerden evimiz foto atölyeye dönüp yıkıştı bu şekillerden. Ada. Gül kimi kızdı. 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 Gül kimi kızdı, atası da yoktu. Südabe hala. Yetim saklayan anam. Anası rekkaseri. Aa, hardan bildi? Hala demedin, atası yoktu. Südabe hala, anam bacım olsun, eşen kızdı. Aa, ben öyle bilemsi kız görmemişim. Aa. Bakın bakalım, böyle tutuyorum. Pa kaymaktı kaymak. Canın içi Südabe bacı, çok demirəm. Bir 15 il bundan qabaq. Mən bu kızı görseydim, bak mən bu kan... Ne? Məhəbbəti hiç almazdı. Canın içi. Evlendin ha, kaşak oğlandı. Kaşak kızdı. Böyle oldu ha. Südabe hala, bunun başı niye belədi? Kulakları da yekədi. Özü de deyəsə hamilədi. Soğuşdursan mənə. Deli olmuşsunuz. Aa, bu telefuzik diye, kız bu diye yanında ince mince. Onda fark et ha. Kime lazım da ne günleri o? Böyle tut görmez. Bu ne de, hep dön müebbet. Hiç sana değişmerim bunu. Hadi bes ben ne ineyim? Onu istemrem, bunu istemrem. Bes sen ne istiyorsan? Az ben bilmem onu istiyor. Saçtı. Tut şu buraya görüm. Kalaraya değil kalaraya. Raya da değil mi? Adı da ne sende bre? Demeli rayondaki en uşakların dayısı nevelerindendir. Bak. Kudret. Ha. Tonfik benim zoofildim. Zoofil ne be? Ama zoofil de ha. Sen... eşeği demirem. O eşek üstündeki kıza bak. Karayı da sen. Ne hadi salla bak. Sen buna bu eşek. Sıra bacı. Diyelim öz aramızda hiç eşek de pisliyorsun ha. Bəs durun ana, bəs durun. Yekə kişilərsiniz. Dolamışsınız beni. Mama hamısını sevinirsən. Dedim evlenmeyeceğim. Evleneceksen. Dedim evlenmeyeceğim. Evleneceksen dedim. Evlenmeyeceğim. Evleneceksen. Yani saklayın da ağlara. Ana bala bezdirmişse. Evleneceğim, evleneceğim. Uşak özü bilər evlenir, evlenmez. Siz bir... Bura bakın. Gördünüz? Vizual efekt buna deyirlər, Gül kimi kızdı. Atası da var, anası da var. Ama yazık yetimdi de. Yetim niye yetimdi şimdi? Hala görmürsen yersi yoktu. Öz aramızdı Tofi. Evlenseydin, sen de hoşbaxt olardın. Bütün məhəllə də sənin şotuma kef eləyərdi. Ana, ana, ana! Bu nədir? Uff! Uşaqlar,
Xeyrəli uzanmısınız? Ana biz, biz Zaqareniyini. Ahəri, mən də Zaqareniyim. Biyabırçılıq. Başla nəyə qədər biyabırçılıq? Qaqa, hay, bu BMW buna deyirlər. BMW yox, Mercedes. Hay, Ruşi. Hə, nə deyir? Hala tələşirsən, biraz gözlə də hala. Ruşi. Nə? Gəlin, siz də uzanın. Məzi, mən gedim evə. İşim var. Fərqi nə deyir? Evdə uzandın, ya da burada eyni şeydir. Ola, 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 atxadnyak gəldi. Doğrudan, ala, onu deyim, rəmi ora bax. Ay! Neyiniyisiniz burada? Zat, aerobik eləyirik. Başınıza hava gəlib? Həli. Rəis, bir dəqiqə onlar sizi. Bir dəqiqə. Tofiq qaqa. Ay. Bunda nədir, Mercedes yoxsa BMW? Yox, qudret, bunda əsl zapıdır. Həli, özdə yağın içində. Yaxşı, bəsdir. Gir-gir, danışmayın. Gəlin bura, gəlin, tez elə. Gələ bilsəydim, evə gedərdim, deyilə. Tez gəl. Deməli belə, dünən türmədən asıb apasını pristupnik açıb. Bo. Silahlıdır. Özü də bizim rayonda gizlənir. Bo. Yevlaqda, sizin rayonda. Sən Yevlaqdan görsən. Yardımlıda. Yevlaqda. Yasaman rayonunda. Deməli belə, hamınız ehtiyatlı olmalısınız. Qapları açıq saxlamayın. Şübhəli şəxs görən kimi dərhal mənə deyərsiniz. Ha, baş üstə. Baş üstə. Rəis. Sözün düzü, bayaqları bir nəfər şübhəli şəxs keçdi Rusikdən. Sən mənə deyənə, o şübhəli şəxsin üzündə şıram var idi. Rəis üzün gördü ki, sən mənə. Yaxşı, o şübhəli şəxs nədə idi? Mercedes-də. Nə Mercedes? Canım qıçı, qıf-qırmızı Mercedes. Sən öləsən, bu Rusik laf qudurma. Bu Rusik elə bilir ki, bunun atası vəzifədədir. Gəlib otura bilər bizim boynumuza. Nizaşda, prim onun atasının özünə də, atasının vəzifəsində də. Bir gün mən o köpək uşağına basacam köpəzəyə. Rəis, üzünə deyə bilərsən. Kanyaşına. Buyur. Rusik, salam balam, necəsən, nə var, nə yox? Papa necədir? Nə var, nə lazım olsa, həm məşə qulluğunuzda hazırıq. Bilə, eşitmişəm, təzə Mercedes almışsan. Sağ olun. Rusi, rəis bir yağdan atoğu yaman tərifliyidir. Sağ olsun, rəis. Həmişə hörmətli olasın. Sağ olun. Xeyr ola. Heç elə belə ərazini gəzirdim. Uşaqlar sənə hamısını danışar, mən getdim. Xoş getdim. Ala, mənə bax, gör nə deyirəm. Rusik, sən ona demişdin, o gəlsin. Yaxşı uşaqlar, nə olub, nə məsələ deyim? Rəis dedi ki, türmədən cinayətkər qaçır, özü də silahlıdır. Cinayətkər? Özünüzdə müqayət olun. Hə, qəlit eləyir cinayətkər. Cinayətkər kimdir, ala? Onun şalvarını çıxardarıq. Duxu var, gəlsin məhliyə. Düzdür, Zəliş, duxu var, o cinayətkər gəlsin məhliyə. Ala, həli, qoy gəlsin də, qoy gəlsin, onu biz Hə, canın içi, onu eşşəh balası kimi minif çaparaq. Ulan! Arvat da bir həftə, bir aydı burada yoxdur, şapatlamağa adam axtarım. Nədə? Nə olub? Qüdrə, bir dön arxova bax. Arxama nəyə baxım ki? Qurban olun, bəs səhərdən haradasan, səni gözləyir yaxı. Sovet də gecdəndən getmişik bazara. Bazarlıq eləmişik, surfa açmışıq, səni gözləyir, gəl çıxdan, ha? Kimi çırparsan, Kazial? Sənləndir. Nədir? Dedim Kazial! Adım Qüdrətdir, Qüdrət. Kazial! Nətər məsləhətdir, nə deyirəm ki? Bax, kolxoz idim, indi də oğlum kolxozun Kazialı. Gəmrə!
Söz verirəm. O... Diyan! Deməli belə, evdə nə qiymətli əşya varsa gətirsən bura. Səy-səy danışma, Arvaçaq rayonda, durum indi rayona gedeyim. Nəyə baxırsınız? Sizə də ayıqdı. Bu ne sizi? O ne dağı? Ama demedim kıymetli, götü de ala. Meci. Meci sen de radyo ver. Ay yok. Ver de ver. Ana! Ele salmışsınız beni. Ha. Beş eşimi sayıram. Bir. Ay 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 ay. Ay uşaqlar, məhbət edeyim uşaqlarımdan yaran olsun. Say. İki. Ay uşaqlar, içine zat ellemediğim talette. O nedir orada? Dört şirvan pul cizleteceğim, halal hoşunuz olsun. Say. Üç. Bir dakika, ben uşaqlara sözüm var. Buradayım da ne gitmirəm. Uşaqlar, salla, salla deyirəm bağışlayın. Akırınca ben sizi kepezeye hemen vermiştim. Sağ ol. Ne? Say. Dört. Ala, şotçik. Saxla da ala. Dört. Ha, lap 5. 6 7 ha. Lap 100. Bura yana lan stoka. Gəbra. Sənləndilər. Ala bura gəl. Sən də öldürdün, sərdən öldürdün də. 4 5. Uşaqlarla söhbət edim gəlim. 4-də qalmışdıq ha. Ala stoka. Ala sən Rusik, no te skoro ili net. Bu səni verənə qurban olum ha. Bu kimdi ala? Qiymətli şey istəmirdin də, onu götür apardın. Ha, özü de aşağısı 100 dolar kıymeti var. Ne 100 dolar? 200. Ne? Allah sen la bu loksan ki la. O Mercedes'in 200 dolar kıymeti var. Bu ne 200 dolar diye? Bu Mercedes'in en azı 300 bin probegi var. Ha, özü de çalan yerden vurulup. Ama yakçı kraskalıyıblar. Ha. Ala, ben 200 dolar ver Rusi. Sən eləncəyi Mercedes çıxardaram. Qəttəzə yağın içində. Həri. Eliş. Nə var ala? O tualetdə gizlətdiyim 4 şirvanı sağa versən, mənə bir dənə motosiklet kirədə bilərsən. Arvad bir aydır burada yoxdur, tüstüm təpəmdən çıxır. Bəsdir! Ala! Ələ salmışsınız məni! Məni! Gəl bura kazizyol! Adam kıza kazyol der, utanmırsa. Kazyol kamu niye? Tele! Bıstıra! Üçte kalmıştık ha. Dörtte! Laf istiyorsan dörtte mi onda bir olsun? Say! Dörtte mi onda iki? Dörtte mi onda üç? Neyini siz burada? Sayırık. Bu şimdi? O? Bu ustabı xala bilirsiniz kimliyi? Bu Tofiqin gələcək qaynatasıdır. Hə. Hansı qaynatası? Bayaqları şəkil göstərmədi. Hə. Həmən o qızın atasıdır, gəlib sizlə tanış olmağa. Müqeyyət olma ama. Vurma, qurban olun, vurma. Tifal, tifsiqrad umu inşanaz. Bunu istirdin nə? Davay. Ya bu çılıf. Get kızına terbiye ver sonra gel benden tanış ol. Kime diyordun lan la kaçıyor? Kime dedin lan kaçıyor? Ha şapattin öldürün onu. Ha, sayıram beş eten. Bir, iki, elli eten sayıram. Dört, dört tamonda bir, dört tamonda canım sana desin iki, dört tamonda üç, dört tamonda dört, dört tamonda beş, 4 tam 10'da 6. Hala bəsdir saydım çıxdı getdi daha. Ne der ya ne yürüyem yandı çıxdı getdi. 4 tam 10. Saymıyım. Bu ne de? Bu kim ne lan? Pasanı здравствуйте. Здравствуйте. Aleyke здравствуйте. Скажите, кто из вас квадрат? Квадрат kim ne lan? Ой мне, кудрат. Bakır. Ne mesele? О, ну дело в том, что этот мальчик ищет своего отца, а вот его зовут Гудрат. А Гудрат, что нам башка бы еще башка шмёдом, не одер бу? Скажите, а с чего вы взяли, что отца вот этого мальчика зовут Гудрат?
Ну, по нашим 100% данным, это точно он. Вы спросите у этого гудрата про темнокожую студентку Луизу из Ази, 89-й год. Кудре, сам бери штарин долу. Эврем патады тезеле де горем нолов, кимди бу? Кудре, Луиза кимди? Луиза, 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 Луиза. Чистыгиз, адамсыгиз, мэрфэт кудолу, сак долу. Ой, демели 89-й ильик. Onda üyem yok idi. Azinin ofis yetirinde kalırdım. Konşu otakta şakalat gibi bir gede yaşıyordu. Adı da Zadi'ydi. Koy görün neydi onun adı? Markos. Markos. Demeli bunun adı gününde eşek balası gibi içtiğim. Luisa kimdi ona gel. Tamam lan. Değilim lan ne olur. Sonra orada bir Luisa adında bir koferenli bir kız var idi. Onunla çıkılıca, dıngılıca, bir balıca yakınlık eyledim. Sonra biraz değiştim, ağı karadan seçebilmedim. Ne olur ki? Hiç ne, oğlun olup. Mesele, mesele ne olur? Dürer, gör ne kadar içmişsen ki, o Luisa ile laf yakından tanış olmuşsun. Mazgimi kırıp eylemeyin, kim ne bu, kim değil? Kudret, Kudret, tanış ol, bu senin Nizakon'un oğlundu. Пацаны, ну так это он или не он? Он. Ну а там что, он да надо и будно. Бернардо, this is your famous father, Гудрат. Гудрат, это ваш сын, Бернардо. Ну если все ништяк, я пошел. Так, буду башать, что ты мне делаешь. Пошел ты! Куда пошел? Ne kaynayacağım lan hemen? Gören bunu klorla kaynatsa kakarar. Şakalat değil şakalat. Güdürer. Mehbet bilse vay sen halva. Deme deme mehbet bilsem matskiletme tahta ağaç sokacağız. Güdürer. Öz aramızda ha. Bernardo bir kruşkası sana okşuyor. okşuyor. Bırak görüm. Ben bununla ne dilinde danışayım ki beni başa düştü? İngilizce. Hemen İngiliz dili bile. Kulak az. Denen. Hello. Bir de how are you? Hele diyeyim. How are you? Hele hello, diyeyim. How are you? Git. Yanında kaldı hello. Eşk olsun. Adım Kudret'ti. Böyle çıkıp ki sen dedene. Ne terliydi? Ha yapmış. Hello. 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 How are you? Hardan yürüp gelip sen? danışma değil. Belki Fransızca yazarsa sor şimdi bunu. Fransızca onda dene. Kös köse. Yani. Kös köse. Onlarda da Noruz Bayramı var. Kös köse. Gettin hem, geri. Öyle diyeyim. Birden söylüyorlar, vurursa dinleyelim ben. Eşk olsun. Yok, bunu bekledim. Köz köze gelirsen, Kudret dadına bir salam verirsen. Ama acıla, iki kişi sen, anladın da dağılır. Sağ ol Bernardo. Ala sen de paspuan kova. Ala. Ala bulam kakaştı ki ala. Ala kakaşın Afrika'da banan yiyor. Deyirəm negr olasan. Azerbaycan dilinde böyle temiz danışasan. Ala negr atondu. Öz atondu. Kura bak ha. Çaştın ha de. Sen o tepene bir yumruk koyarım gözünle hırda pul döküler. Oğul de oğul. Şakalat sinigers. Dede başına dönün bir dakika da ya. Dede den diline kurban oğlum. Oğul de oğul. Bundan sonra benim dedeme bir adam bir söz dese ağına karşısına bakmara. Ama biz ne diyoruz? Eşliğiniz cehennem ol ne buradan köpeği uşağı. Baba.
Tuvalet soruşur. Hadi o tarafta. Ayakçı da. Yine köyde. Deyirəm, görəsən, beni anladılar yoksa bu doğrudan benim oğlumdu. Eşkin məhəbbəti düşüb canıma, qara göz yaşını sil qadan alım. Qan çəkib, dana qan çəkib. Hava yerə demirlər ha. Çuğundur əhsən də bitməz şəkər. Nəsli belə belə olmuş, nəslinə çəkər. Uşaq yoldan gəlib, gedim rahatlayım gəlirəm. Dilinə qurban olum, eşkin məhəbbəti düşüb canıma. Öz aramızdayım, havaldı qüdrətə. Məzi, sən bilərsən, bu işlərin axırı necə olacaq? Bilirsiniz, baxıram bu xaricdən gəlmiş uşağa, deyirəm, nə gözəl Azərbaycanca danışır. Amma təəssüf ki, bəzi azərbaycanlarımız öz doğma ana dilini belə bilmir. Hərdən fəxr edirlər ki, uşağım ingiliscə danışır, rusca bilir, amma öz dilini bilmir. Bəzən də Azərbaycanca yaxşı danışanlara çuşqa deyirlər. Çoxları da vətənpərvərlikdən danışır. Bunlar hamısı sözlərdədir. İşə gələndə dincəlmək üçün gedirlər Antalya, Kislovodska, Karlovy Vary. Axı, siz mənə deyin görüm, bizim navranımız, göy gölümüz, bunların neyindən pisdir, hə? Eləcə də bizim televiziya, Azərbaycanlı müğənnilərdən pul alırlar onların mahnılarını efirə buraxmaq üçün. Xaricilərdən pul almırlar. Hətta erməni müğənnilərinin, Saruxanovun, Şerin mahnılarını pulsuz fırladırlar. Budur vətənpərvərlik. Mənim pulum olsaydı, mən də ulduz olardım. Yaxşı da, Məzi də. Ağlama, ağlama. Sən bizim məhəlləmizin veçin ulduzusan. Fəri. Özü də, ulduzlar gəldi gedərdi. Mənə uşaqları veçin idi. Fəri. O iş əbədi idi. Fəri. Rafael İskenderov, Cabir İmanov, Coşkun Rəhimov, Elçin Əmilov, Planet Parniz Vakıfının bədii rəhbəri və rejissoru Tahir İmanov. İlk dəfə səhnədə José Bernardo. Xanım Əliyeva, İlqar Nəbiyev, Ziba Ramazanova, Rauf Paşayev, İlham Qasımov. Əvvəlində siz rəqs qruplarını görmüşsünüz, onları da təqdim edeyim. Todes Baletinin Bakı studiyası. Aysel qrupu. Zakir və Leyla Ağayva rəhbərliyi ilə rəqs qrupu. Planet Parniz Bakı Qrupu.
Uşaqlar növbəti səhnəyə hazırlaşırlar. Biz buraya, Heydər Əliyev adına saraya toplaşmış hər bir tamaşaçıya öz minnətdarlığımızı bildirmək istəyərdik. Hər bir tamaşaçıya? Bəli. Yaxşı, onda başlayaq da. Birinci sıra birinci yer, çox sağ olun. Birinci sıra ikinci yer, çox sağ olun. Birinci sıra üçüncü yer, səhərə qədər buradayım, çox sağ olun. Rafael. Yaxşı. Əslinə qalsa, heç bir zarafatsız. Bütün Azərbaycan xalqına, başda hürmətli prezidentimiz İlham Əliyev olmaqla hamısına minnətdarlığımızı bildiririk. Bu, Planet Parniz Baku KVN teatrının ilk konsertidir. Əminik ki, inşallah, biz onlarla birlikdə hələ yüzlərlə belə tədbirlər keçirəcəyik. Çünki Azərbaycanda incəsənət adamlarının yazıb yaradılması üçün hər bir şərait var. Nəinki incəsənət üçün, hətta bütün sahələrin inkişafı üçün, bütün şəraitləri bizim ümummilli liderimiz Heydər Əliyev yaratmışdır. Planet Parni İz Baku KVN Teatrı, AST Şirkətlər Qrupunun prezidenti Canab Telman İsmailova dərin minnətdarlığını bildirir. Telman müəllim, növbəti uğurumuza görə sizə bir daha çox sağ olun deyirik. İki aydan sonra Azərbaycan Olimpiya idmançıları Afinaya yola düşəcək. Biz idmançılarımıza uğurlar diləyirik və demək istəyirik, biz sizinləyik. Azərbaycan! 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 Yenə idmançıları İlham ilə lirik.